Salam dəyərli tələbələr. Bu gün sizlərə yeni tip mövzu olan nöqtə simmetriyası və mətnin məntiqi təhlilinə aid nisbətən çətin sualların izahını təqdim edəcəm. Odur ki, nöqtə simmetriyası bu ilki qəbul imtahanında, bu dəfəki qəbul imtahanında düşə bilər. Diqqətlə izləyin. Birinci başlayaq bu sual ilə. Nöqtə simmetriyasında belə bir fiqur verib bizə və burada simmetriyalar mövcuddur. Baxın, tən ortadan uzun bir xətt qoyub bu o deməkdir ki sol tərəfi ilə sağ tərəf arasında bir simmetriya mövcuddur. Simmetriya dedikdə, yəni sol tərəf sağ tərəfə bərabər olmalı, güccü əksisi kimi olmalı. Daha sonra kənarlarda da xətlər görürsünüz. Bax bu hissədə bir də bu hissədə xətlər görürsünüz. Bu o deməkdir ki burdakı hissə ən sol tərəfdəki hissə ən sağ tərəfdəki hissə ilə simmetriya təşkil edir. Baxın Belə də təsəvvür edə bilərsiniz. Ortadan bir xətt var, elə birincə bu kağızdır. Ortadan bir xətt var. Baxın kağızın sol tərəfini bu hissədən tutub bura doğru qatdasaq, qara hissələr bu hissəyə kösrülməlidir. Tutaq ki, deyirəm bir nümunə deyim, keçəzən birazdan izahına. Baxın bu hissədən tutduq, bax uc hissəsindən tutduq. Bu tərəfə doğru qatdıyanda Bak burdakı qara nöqtə gəlib düşür burdakı ağ nöqtənin üzərinə. Yəni qaralır bura. Daha sonra eyni şey burdadır. Bax burdakı qara hissə əgər biz bura doğru atsaq, gəlib düşəcək bu ağ hissənin üzərinə. Yəni bura da qaralmış olacaq. Odur ki, simmetriya məs bu deməkdir. Gəlin indi bura da verilən qaralardan istifadə edərək yazılacaq sözü müəyyən edək. Əvvəlcə hardan başlamaq lazımdır? Mərkəzdən başlayaq. Görürsüz bax belə bir xətt qoyub güzgü əksə kimi deyək biz buna. Güzgüyə yaxın olan qara hissələr, güzgüyə yaxın olan hissələrdə əks olunmalıdır. Mən bunun üçün nə edəcəm? Güzgüyə yaxın olan hissəni 1, bura da 1-dən işarə eləyirəm. Daha sonra 1-dən sonra gəlir 2, bura da 2 ilə işarə edirəm. Bura da gəlir 3, daha sonra burada da olacaq 4. Eyni şey burdadır. 3 və 4. Həmçinin artıq güzgüdən uzaqlaşdıqca bu olacaq 5. 6 7 8 9. İndi eyni şeyi burada yazıram. 5 6 7 8 və 9. Gəlin indi bax bu hissələri bir-birinə tamamlayaq. Diqqətlə fikir versək, birinci sol tərəfdə birinci olan sütunda görürsünüz 1 2 3 dənə qara dairə var. Eyni şeyi yenə deyirəm. Biz bunu qatlamalıyıq nə ki də bu hissəyə də köçmüş olacaq. Mən indi qələmin rəngini qara eləyib və sizin üçün onu çəkəcəm. Bax burdakı birinci hissədəki qara gəlib düşdü bura. Qaraldı. Onun dərhal aşağısındakı yenə də gəlib düşdü bu hissəyə, köçürülməlidir. Bu hissədəki qara isə gəlib düşdü bura. Davam eləyirəm indi bu hissə ilə. Fikir verin, bax bu tərəfdə 1 və 2 dənə qara hissə var. Görürsüz? Bax 1 yazdığım nömrənin aşağısında sütunda bu hissədə qara var. Odur ki, bu hissədə qara varsa, o məcburdur ki, dərhal sol tərəfdə bir yazdığım sütunun aşağısına köçsün. Görürsünüz, simmetriya bax budur. Qaraaldım. Və mən burada nəyi görürəm? Bax burada qara var, eyni qara gəlib köçməldi bu hissəyə. Çünki bilirik ki, bax bir yazılanlar nə varsa, bu tərəfdə bir yazılanların olduğu hissəyə köçürmək lazımdır. Həmçinin burada görürəm ki, 1 2 3 qara var. O qara simmetriya kimi bax bu hissəyə köçürülməlidir. Gördüyünüz üstənə. Daha sonra burada 2 dənə qara dairəmiz var. Bu 2 dənə qara dairə gəlib köçürülməlidir bu hissəyə. Həmçinin bu tərəfdə ən aşağıda olan qara 1-ci sütundadır gördüyünüz kimi və 1-ci sütuna da mən bunu gətirib yazmalıyam. Bax belə. 1-ci sütunla işimin Bitirdim. Keçirəm indi ikinci sütunlarıma. İkinci sütunda bir ədəd qara dairəm var. Odur ki, eyni bu hissəyə, ikinci sütunuma bir dənə qaranı məcburam ki, köçürüb. Başqa ikinci sütunda gördüyünüz kimi heç nə yoxdur. Həmçinin burdakı ikinci sütunda da heç bir qara hissə yoxdur. Baxıram üçüncüyə. Bir dənə qara var. Mən də ona görə üçüncü sütunda, həmçinin sətirləri demirəm də. Söz toxluğu olmasın, birinci sətrdən gedir təbii ki söhbət. 3-cü sütunda bir dənə qara hissə var. Mən də onu 3-cü sütuna köçürmüş oldum. Fikir verin, bu hansı hərfə oxşadındır və ya hansı hərfdir bu? Bu T hərfidir. Amma bir dənə bunu da tamamlayaq. 4 var burada, 4-üncü qaradır bizdə. Biz də həmin o 4-cünü qara rəngdə etməliyik. İndi tam oxşadı. Nəyə oxşadı bu? T hərfinə oxşadı. Deməli ortadakı hərfi biz rahatlıqla ala bildik. Bunu bildik. Deməli, böyük hissəni simmetriya təşkil etdi və bunu rahatlıqla yaza bildik. Gəlin indi bax bu nömrələməni mən buradan silim. Bu hissədən nömrələməni silim, çünki yenidən nömrələməyə ehtiyac duyacağıq biz. Hı -hı. Və başlayaq növbəti simmetriyanı yazmağa. Biz dedik ki, simmetriya oxlarına diqqət etməliyik. Əgər ox burdadırsa, mən oxdan başlayaraq yazıram 1 2 3 4. 5. Bir də bura yazmalıyam, çünki sol tərəfdə 5 dənədirsə, burada da 5 dənə olmalıdır. 1 2 3 4 və 5. Deməli, bura qədər bir-birilə simmetriya təşkil etməlidir. 1-ci sütunun 1-ci sətrində qara var. Mən də güzgünün dərhal yaxın 1-ci hissəsinə bir dənə qara çəkməliyəm. Daha sonra bura da görürəm ki, 2 2 yazdığım sütunda bax burada qara hissə var. Eyni hissəni mən 2 yazdığım bax bu hissədə qara rəngdə etməliyəm. Mhm. Bunu da yazdım. Daha sonra görürəm ki 3 yazdığım sütunda belə bir qara hissə var. Mən də 3 tapıram, eyni sətrdə olmalıdır. Gətirib yazıram bu hissəyə. Deməli qara rəngi qaraladı. Daha sonra nəyə görürəm? 4-cü sütunda bax burda bir dənə qara var, bir dənə də burda qara var. 4-cü sütun burdadır. Deməli bir dənə qara burda olmalıdı, üzbərz baxmalıdı bir-birinə. Bir dənə də qara bu hissədə olmalıdı. Və diqqət eləyin, bu 2 dənə qaranın aşağısında da 2 dənə qara var. Deməli bu 2-dən qaranın aşağısında yəni da, yəni 4-cü sütunda da 2 dənə qara dairə olmalıdı. Bunu tapdıqdan sonra nə edim? Mənd görürsüz 1 2 3 4 5 yazdığım hissəni yanındakı ilə simmetriyasını təşkil etdim. Bir də nə dedim sizə bayaq? Dedim ki, bax bu hissə bununla da simmetriya təşkil edir. Yəni burdan bax bu hissədən tutup qatlasam bura doğru. Gücüyə yaxın qara hissə gəlib gücüyə yaxın qara hissəyə düşmüş olar. Odur ki, yazdığım nömrələməni artıq məndə qüvvədən düşür. Növbəti nömrələməni indi həyata keçirəcəm. Diqqət eləyin. Bax bura yazıram 1 2 3 4 və 5. İndi bu hissəyini mən bu hissəni simmetriya eləyirəm. Yenə deyirəm, bax cüzgüyə yaxın hissə, burada cüzgüyə yaxın hissəyə bərabərdir. Yəni bura da yazıram 1 2 3 4 5. Gəlin indi baxaq. Fikir verin birinci sütunda qara var, düzdür? Deməli gəlib köçürəcək bu qara birinci sütunuma və birinci sətirə mə. Daha sonra diqqət eləyirəm burada nəyə? Həmçinin bu hissədə birinci sütunun aşağısında qara var. Görürsüz bu qara. Deməli bax burdadakı qara da gəlib köçürüləcək birinci sütunumda ikinci sətirə. Və bu hissəyə köçmüş oldu. Daha sonra burada görürəm ikinci sütunda üçüncü sətirdə belə bir qara var. Məndə bu hissədə bir dənə qaranı çəkməliyəm üçüncü sətirdə. İki dənə qara alt-altadır. Deməli burada da iki dənə qara alt-alta olmalıdır. Yəni simmetriyanı bax bu şəkildə dəyata keçirə bilərəm. Daha sonra 3-cü sütunda burada bir dənə qara var, düzdür? 3-cü sütunda həmin sətirə daxtarıram qaranı və bu hissədə belə bir qara dairəm olmalıdır. Görürsüz, ordakıları bura, burdakıları ora köçürürəm. Görürsüz, 4-cü sütunda 1, 2, 3, 4 dənə qara dairəm var 4-cü sütunda. Tapıram 4-cü sütunumu və sətrini də bu hissədən tapıram. Ba, burada 1 bu hissədə ikinci qara, bu hissədə üçüncü qara, burada dördüncü qara dairəmiz olmuş olacaq. Mhm. Mm bu formada yazdım. Sonra burada görək nə qaldı. Burada heç nə qalmadı, amma burada 1, 2 dənə qara divar. Görürsüz bu, bu hissədə 1, 2 dənə qara var. Deməli biz bu 1 və ikincidə olan qaranı birinci və ikinciyə köçürməliyik. Birinci və ikinciyə bunu da köçürdük. Əla, görək bu hissə ilə bu hissə arasında nəsə yazmadığımız bir şey qaldımı? Diqqətlə baxıram. Deməli 2 burada, 4 dənəsi də burada. Hə, burada artıq yaza biləcəyimiz heçinə qalmadı. Yəni uzaqdakıları bir-birinə əlaqələndirdik, simmetriyasını tapdıq. Davam edirik. Növbəti simmetriya nələr arasında olacaq? Diqqətlə baxdıqda, diqqətlə baxdıqda. Yenə də mən bax, artıq bura qara hissələrə əlavə etdiyimə görə mən yenidən 1 2 3 4 5 yazmalıyam bura. Bura da 1 2 3 4 5 yazmalıyam. Yeni əlavə olunan qaraları bura da əlavə etməliyəm. Görürsüz burada 2 dənə qara var. Deməli mən də bu hissəyə 2 dənə qara yazmalıyam. 2-ci sütunumda 2 dənə qara var alt-alta. Deməli mən bura 2 dənə qara yazmalıyam və bu hissədə yazdım. Daha sonra mərkəzdə 2 dənə qara dairə var. Görürsüz. Deməli mən bu mərkəzdə 2 dənə qara dairəni oxun sağına da yazmalıyam. Artıq tam şəkildə bir simmetriya təşkil etmiş oldu. Daha sonra Nə baxaq. Bu hissədə artıq yeni fiqurlar əlavə olundusa, gəlin bu hissəni də tamamlayaq. Deməli 1 2 3 4 5. Daha sonra 1 2 3 4 5. İndi burada birinci sütunda 2 dən qara dairə var, yazdım bura. İkinci sütunda 2 iki dən qara dairə var, yerini də görürsünüz. Bu hissəyə yazdım, ikinci sütuna yazdım. Bax bu formada. Daha sonra burada bir dənə qara var 3-cü sütunda. Mən eyni şeye gətirib bura yazmalıyam. Gördüyünüz kimi artıq 3-cü sütunda 2 qara dairə oldu. Deməli burada da 3-cü sütunda 2 dənə qara dairə olmalı. Burada bir dənə qara dairə var 3-də. Dərhal bunu da yazıram 3-ün aşağısına. Daha sonra burada 4 dənə görürsüz alt-alta dairələr var. Deməli mən 4 dənə alt-alta dairələri qara dairələri bax bu formada yazmalıyam. Mhm. Formada yazıram. Şükür verim. Burada da bir dənə qara dairə var idi. Artıq 5 dənə qara dairə oldu. Nəticədə mən bilirəm ki, 4-cü sütunun aşağısında qara dairə varsa, burada da 4-cüünün aşağısında qara dairə olmalıdır. Güzgünün ən yaxınında 1-2 dənə qara var. Deməli, güzgünün ən yaxınına 2 dənə qara əlavə etməliyəm. Gördüyünüz kimi, güzgünün 1 2 3 4-cü sətrinə qədər bizdə qara dairələr var. Deməli, burada da 1 2 3-cüdə də qaranı çəksəm tam şəkildə tamamlamış olmuş oldum. Bax belə qaralayım birazdan. Hıh. -hı. Davam edirik. Görək burada başqa nələrə fikir verməliyik biz? Daha sonra burdan hansı hərfə oxşadığını mən artıq görə bilərəm. Bu A hərfinə oxşuyur və ya da A hərfinin özüdür. Görək başqa simmetriyə yadımızdan çıxdığı sıxam bir simmetriya yoxdur ki, diqqətlə baxıram. Bu hissənə əslində burada A biraz az qaldı simvollar. Ona görə tamamlamalıyıq simvolları. Deməli, bu hissədə 1/3, 2, 3 dənə oldu. Görürsüz? Bax 1, 2, 3 dənə oldu. Deməli, biz bunu qatdıyanda bu hissədə də 3-cüdə 3 üç dənə fiqur olmalı idi. Deməli, bax biri bu hissəyə köçür, biri aşağıda var, biri də bu hissəyə köçmüş olur. Əgər burada 3 də varsa, deməli burada da 3 dənə olmalıdı bu hissəyə də mən qara hissələri köçürmüş oldum. Və belə. Bir də burada birinci hissədə görürsüz qara var. Və bu birinci hissədə qara. O qara hissə gəlib köçüb. Daha sonra burada yaddan çıxan nə qaldı? A hərfində və bu hissələrdə qara olmalıdı. Onu necə tapaq? Onu bucür tapaq. Görürsüz üçüncüdə qara var, düzdür? Bu üçüncü biz qatdayanda gəlib düşməldi burdakı üçüncüyə. Deməli burada qara rəngdə təyirə olmalıdır. Həmçinin onda burada 3 də varsa, deməli burdakı 3 də də olmalıdır. Bax bu formada biz hərflərimizi yitmiş olduq. İndi diqqətlə bir balaca uzaqdan baxın, görün hansı sözə oxşayır bu? Bu ata sözüdür. Gördüyünüz kimi A hərfi, ondan sonra T hərfi, bir də A hərfi. Simmetriyanı da əla bir şəkildə biz yazmış olduq. Diqqətlə baxsaq, bax burdakı sol tərəf, burdakı sağ tərəfə bərabər oldu. Yəni bir-birindən fərqlənmir. Elə bir bir almanın 2 yarısıdır. Burdakı A hərfi də e ilə burdakı A hərfi kimidir. Görürsüz ardıcıl bir şəkildə yazandan sonra artıq sözü tapmaq olur. Düzdür, biraz yorucudur, diqqətli olmaq lazımdır. Səhv etdinizsə söz avtomatik səf alınacaq. Amma nəzərlə saxlamaq lazımdır ki, bunun çətin versiyaları da var. Bu daha asan versiyası idi. Tutaq ki, çətin versiyası necə olurdu? Mərkəzdən bir dənə də xətt keçərdi. Aşağı ilə yuxarıda simmetriyalar olardı. Hə, onda artıq biz həmən tamam, başqa şeylərə də baxmalı idik. Bu da sualımızın izahı. Ümid elirəm tam şəkildə başa düşmüs oldunuz. Keçirək bir növbəti sualımıza. Bir növbəti sualımız mətnin məntiqi təhlilinə aiddir. Tələbələr imtahanında ən çox vaxt itirdiklərinin mövzusu və ya suallar məs bu tipdə suallardır. Uzun bir mətn verir və uzun bir mətnini tələbələr hansı sxemlə etdiklərini Demək olar ki, bilmirlər. Ona görə də qarışıqlıq olur, nəticədə vaxt itkisi də olur, sualın düzgün cavabı da tapılmır. Nə etmək lazımdır? Baxın, bura da verdiyim cədvəli diqqətlə təhlil edək. Cədvələ diqqətlə baxdıqda görürük ki, plus-minuslardan mənfi və müsbət işarəsinin istifadə edilməyəcək. Nədən istifadə ediləcək? Məndə sabit verilənlər var. Bunlar illərdir. Illəri ardıcıllıqla düzmüşəm. 1852, 1882, 1935, 1967. Yəni bunu əvvəlcədən düzmüşəm mən. Siz sualı oxuyarkən diqqətlə axıra qədər birinci oxuyursunuz. Orada sabit bir şey olacaq. Bu ay ola bilər, fevral, mart, apdel, ardıcıl bir şəkildə yazırsınız. Həftənin günləri ola bilər, onu da ardıcıl bir şəkildə yazırsınız və ya il ola bilər. Bax bu formada. Odur ki, onu ardıcıl yazdıqdan sonra digər verilənləri də sol tərəfdən yazırsınız. Məsələn, oxusam diqqətlə deyir baba nəvəsinə Bakı, İstanbul, Sankt-Peterburq və Paris şəhərlərində. Görürsüz bura şəhər yazmışam və əl saxlamışam. 1852-ci ildə hansısa şəhəri tapsam, şəhərlə 1852-nin kəsişməsinə yazacağam. Növbəti gəlir bizdə deyir şəhərlərində, dənizkənarı bulvarda, Neva çayının sahilində, Sultan Əhməd Fatihdə və Montmartr bulvarında. Görürsüz bunlar hamısı ərazidir. Mən ərazi deyirəm bunlara. Ona görə ərazi yazmışam. Əraziləri də bura düzəcəm. 4 dənədir. Daha sonra illər var. İllər sabitlidir. Yəni mən onu sətrə düzmüşəm. Siz də sətrə düzün sabit olan bir şeyləri. Daha sonra deyir muzey var burada. Aya Sofya, Qreven, Ermitaj və Xalçan muzeyləri. Bir də onlar eksponatlar var. Deməli xalçalar var, mum fiqurları, türbə əşyaları, bir də skif qızılları. Bunlar da eksponatdır. Bütün bunları yazdıqdan sonra ardıcıl şəkildə. Ola bilər ki, də 6 dənə olardı. Burada başqa şey də deyə bilər. Onu da yazırıq aşağıdan. Oxuyuruq indi şərtləri. Xalçalar Bakını Dəniz kənarı Bakının dəniz kənarı bulvarında yerləşən 1935-ci ildə yaranmayan xalça muzeyində nümayiş etdirilir. Bax bu cümlədən nəyi biz başa düşdük? Xalçalar Bakıdadır. Dəniz kənarı bulvar da Bakıdadır və xalça muzeyi də Bakıdadır. Amma 1935-ci ildə yaranmayıb xalça muzeyi, bunu bildik. Amma təbii ki, cədvəlimizə qeyd ediləsi bir şey hələ ki yoxdur. Daha sonra deyir Greven muzeyi, muzeyi Sankt-Peterburqda Neva çayının sahilində yerləşən Ermitaj muzeyindən sonra türbə əşyaları nümayiş etdirilən muzeydən əvvəl yaradılıb. Aydın məsələdir. Burada birində çay verib, birində muzeyə verib, amma burada nə tapıb olur? Deyir Grevin muzeyi birinin əvvəlində, birinin sonrasındadır. Deməli Grevin muzeyi nə 1852-də ola bilər, nə də 1967-də. Çünki 1852-də olsa, ondan əvvəl yaranan bir şey var. 1967-də olsa, ondan sonra yaranan bir muzey də var. Demək ki, Greven muzeyi ya 1882-dir, ya da 1935-dir. Bunu da bilmiş olduq. Bu cümlə ümumiyyətlə çox şey deyir. Sankt-Peterburqda Neva çayı var, bunu deyir. Neva çayında tutaq ki, Ermitaj muzeyi var, bunları deyir. Amma hələ ki mən bunlara fikir vermirəm. Deyir Parisdə yerləşən muzey və Ermitaj muzeyi eyni əsrdə yaranıb. O da ki, buna da yer ayırıram. Mum fiqurlar Montmartre bulvarındakı muzeydədir. Bu da mənim növbəti 1 ifadə mənə kömək üçün verilən şərt. Gəlin belə edək. Deyir ki, Grevin muzeyi Sankt Peterburqda Neva çayının sahilində yerləşən Ermitaj muzeyindən sonra. Bax bu cümlədən nəyə başa düşdüysə yazırıq. Grevin muzeyi burda düzdür? Ondan sonra deyir Sankt Peterburqda Neva çayının sahilində yerləşən Ermitaj muzeyindən sonra. Deməli Ermitaj muzeyi bununla əvvəldir. Və bir də türbə əşyaları nümayiş etdirilən muzeydən. Deməli türbə əşyaları da bundan sonradır. Gördüyünüz bax burada verilənləri yazdıq. Deməli Qreven muzeyi Ermitaj muzeyindən dərhal sonra türbə əşyaları nümayiş etdirilən muzeydən əvvəl yaradılıb. Bunu bildim. Deyir Parisdə yerləşən muzey Ermitaj muzeyi ilə eyni əsirdə yaradılıb. İndi qreveni biz ya 1882-yə yazmalıyıq ya da 1935-ə yazmalıyıq. Əgər biz Ermitaj, Qreven və Türbə. Bax görsən 3 dənə ayrı-ayrı muzeydir. Sadəcə ikisinin adı var, birində isə eksponatın adı var. Biz burada Qreveni 1882-yə yaza bilərik, bir də 1935-ə yaza bilərik. Nəticədə mən əgər Qreveni bura yazsam, fikir verin, ondan əvvəl nə olmalıydı? Ermitaj olmalıydı. Və 1882 deyil, 1935-ə də er deməli Qreveni yazsam, fikir verin, Qreven-dən əvvəl nə olmalıydı? Yenə də Ermitaj olmalıydı. Deməli biz tapdıq ki, Ermitaj hər iki ehtimalda harada oldu? Məs 1800-cü illərdən birində oldu. Deməli Ermitaj və burada bir cümlə var idi, Parisdə yerləşən muzey. Bax bu ikisi eyni əsirdə yaranıb. Deməli 1852 və 1882 Paris ilə haradır? Paris ilə, deməli Ermitajdır. Yəni Ermitajda Rusiyada, sadəcə onun adını yazmamışam, bax bu hissədə var. Rusiyada Sankt-Peterburqdadır. Deməli bu ikisini hələ ki bilmirəm. Amma nəyi bilirəm? Bu ikisinin hansısa olacağı dəqiq məlumdur. Yəni bu ikisi Bakı deyil. Və burada mənə bir şərt də deyir ki, 1935-ci ildə yaranmayan Bakıda Xalça Muzeyi, düzdür? Bakı 1852 deyil, 82 deyil. Çünki yenə deyirəm, burada Parisdə yerləşən muzeylənə Elmi Taj Muzeyi idi. Bakı 1935 də deyil. Bəs Bakı aradı. Bakı məs 1967-ci il olmuş olar. İndi ora yazırıq ki, deməli 1967-ci ilə yazırıq ki, şəhər Bakı, ərazi dəniz kənarı bulvar dəniz yazıram qısaca. Muzey xalça muzeyidir, eksponat da xalçadır. Onu da onu mənə deyir. Fikir verin xalçalar Bakının Dənizkənarı bulvarında Xalça muzeyində. Görürsüz bu hissədə yazdım onu, xalça. Bunu bildikdən sonra artıq rahat olur mənim üçün. Deyinliyə Fikir verin 3 dənə məndə hissə qaldı. Düzdür? Ermitaj, Qreven və Türbə. Deməli mən bu üçünü, məs bu üçilə yazmalıyam. Yəni belə çıxır ki, Ermitaj 1852-də, Qreven burda, eksponat kimi, Türbə eksponatın saxlayan muzeydə 1935-də olunmuş olacaq. Gəlin yazaq. Ermitaj, deməli muzey yazılan hissədə 1852-yə yazıram. Daha sonra Ermitajla bağlı burada çox məlumat deyirdi. Nə deyirdi? Deyirdi Greven Muzeyi Sankt Petersburg'da yerleşen, Neva çayının sahilinde yerleşen Ermi Taj Muzeyi. Demek ki şehir yerine Ermi Taj'ın yazıram Sank. Kısaca yazıram elə Sankt Petersburg. bu formada yazdım. Erazi haradı Neva çayıydı. Erazi Neva çayı. Aha, so bitti bundan da. Yani burada bir de eksponatı bilmirik. Ortada Greven olmalıdı. Muzey yerine yazıram ortada Greven. Daha sonra Burda mənə nə deyir? Qrevin muzeyi, türbə əşyaları nümayiş etdirirlər. Yaxşı, Ermitaj burda, Qrevin burda, 1935-ə nə qaldı? Bir dənə burda qaldı Sultan Əhməd Fatihdə. Deməli, bu hissədə yazıram Sultan Əhməd Fatih. Daha doğrusu, muzeyin adını yazmalıyam. Sultan Əhməd Fəhid burda ərazidir. E, burda deməli Ermitaj, Qrevin xalça muzeyi var, hansısı yoxdur? Aya Sofya yazmalıyam bura, muzeyin adıdır bura. Aya Sofya. Hı hı. Bunu yazdım bu hissəyə. Daha sonra başlayıram digər kömək almağa. Deyir ki, burada mum fiqurlar Montmartre bulvarındakı bu muzeydədir. Hə, bir də burada Grevendən sonra türbə əşyaları saxlanılan var idi. Bu da təbii ki, üçüncü olmalı idi. Yəni bu hissədə yazmalıyam türbə. Normalda bununla qurmuşdux suemi. Bunu bildik. Deyir mum fiqurlar Montmartre bulvarındakı bu muzeydədir. Fikir verin, ərazidə bizdən Neyva burdadır. Montmartre-da biz artıq ya yazmalıyıq 1882-yə 1935-ə. Təbii ki, burada artıq bilirik ki, Sultan Əhməd Fati bu Türkiyəyə aidd, yəni Aya Sofiya aidd. Ona görə biz bura yazırıq ərazi kimi sultan. Qısaca yazdım sultan. İndi Neyva burada, sultan burada, dəniz də burada. Ərazi olaraq hara qaldı? Montmartre qaldı. Deməli bura yazıram Montmartre və burada deyirüm mum fiqurlar var. Deməli mum fiqurlar Montmartre-dadır. Bunu da yazdım mum, türbə, xalça, bir dənə qaldı bizdə. Skif qızılları. Bu da deməli Sankt-Peterburqdadır, Ermitajdadır. Bura yazdım. Skif qızılları. Daha sonra burda 2 dənə şey qaldı. Deməli illər, şəhərlər. Təbii ki, burada qalıb İstanbul. O zaman Sultan Əhməd, Aya Sofiya. Bunlar İstanbuldur. 1935-ə yazıram. İstanbul və bir dənə də qaldı bizdə nə? Ə, hansısa şəhər qaldı, Paris qaldı bir dənə də. Deməli bura da yazıram, Paris. Nəticədə biz tam olaraq sxemimizi doldurduq. Hansillərdə, hansı şəhərdə muzeylər hansılardır? İndi deyir, muzeylərdə nümayiş etdirilən eksponatlara uyğun, həmin muzeylərin yaranma ardıcılığı ilə düzün. Nömrələri də budur. Gəlin görək bizdə ən birinci 1852-ci ildə nə olub? Skif olub. Düzdür, Skifin. Burda nömrəsi nədir? 4. Deməli 1-ci 4 yaranıb. Daha sonra mum fiqurlar var. Bu 1882-dir. Nömrəsi necədir burada? 2. Deməli, daha sonra 2 yaranıb və 35-də türbələr var, türbə əşyaları. Görürsüz bu da burada nömrəsi necədir? 1. Ən axırda da nə var? Başıdır. Burada, yəni xalça muzeyidir, xalçalar var. Bunun da nömrəsi təbii ki, yerdə qalan 3-dür. Deməli, 4 2 1 3 formasında yaranmışlar ardıcıllığı ilə azdan soxa doğru illəri bax bu sistemdən düzmüş olduq. Bu da böyük həcmdə olan sualımızın cavabıdır. Odur ki, vacib hissələrə diqqət etmək lazımdır, yoxsa çox çətin olacaq. Keçirik bundan da böyük sualımıza. Gördüyünüz kimi sual budur. Dünyada istehsal olunan elektrik enerjisində payları 22, 12, 16 və 68% faiz. Olağın istehsal etdiyi elektrik enerjisinin 1 kilovatının maya dəyəri 2 4 5 7 və 14 set olan nə isə nə isə görürsüz burada nə qədər parametr var. Odur ki, bu sualı neçə parametrlı olduğunu diqqət etmək lazımdır. Görürsüz burada bir enerji payları var, 1. Daha sonra maya dəyəri var, 2. Enerjinin növü var, atom falan, 3. Daha sonra ölkələr var, 4. illər var, 5. birə var, firmalar 6. 6 dənə burada parametr var. Bunun üçün nə edirik? Təbii ki, öz sxemimizdən istifadə edirik. İlləri sabit formada düzdük bura. Ölkə var, firma var, enerji payları var, maya dəyəri var. Bir də bu hissədə hansı növ enerji olduğu var. Odur ki, bunları da yazmışam bura. Gəlin indi bir-bir oxuyaq verilən şərtləri. Ən yüksək maya dəyərlı elektrik enerjisini istehsal edən atom elektrik stansiyası. Bu hissədə ən çox Məyə dəyərli olan nədir? Fikir verin, ən çox məyə dəyərli olan 14 setdir. Deməli söhbət 14-dən gedir. Mən ona görə bunu qeyd eləyirəm. Ən yüksək məyə dəyərlidir. 14 qeyd elədim. İstehsal edən atom elektrik stansiyalarının avadanlıqlarını həyata keçirən Rusiyanın Turbo Atom firması 20-ci əsrdə yaranan finmalardan ən yaşlısı və ən cavanı deyir. Diqqətliyin, Rusiyanın Turbo Atom firması 20-ci əsrdə yaranan finmalara ən yaşlısı və ən cavanı deyir. Mən bunun dəqiq yerini tapdım. 20-ci əsr 1900-cü neçənci illərdir, yəni 1900-dən 1999-cu ilə qədər olanlardır. İndi mənə deyir ən cavan deyil, yəni 28-də yaranan deyil, daha doğrusu 98-də yaranan deyir. Ən yaşlı da deyil, yəni əvvəl də yaranmayıb 1928-də. Bəs onda nə vaxt yaranıb? 1-ci əsrdə. Ortada bir dənə il qaldı. Bu da 1934-dür. Deməli mən bura yazdım ölkəyə Rusiya, 34-dür. Çünki deyir ki, nə cavan deyil, nə də yaşlı deyil. 20-ci əsrdə yaranıb. Ha, burada 1800-lərlə işimiz yoxdur. Firmaya yazıram Turbo Atom, bura yazıram Turbo. Daha sonra nə istehsad eliyirdi bu? Atom. Enerji hissəsinə yazıram Atom, elektrik enerjisi. Bunu yazandan sonra deyir ən yüksək maya dəyəri. Ən yüksək maya dəyəri nə idi? Bura yazıram 14. Bir dənə S hərfi. Yəni 14S və mənə burada bir dənə paya demir. Demir ki, nə qədər buna pay düşür. Tamam. Kəsirəm ikincisiyə. Sadalanan firmalar arasında ən birinci yaranmış Almaniyanın Voit firması. Kifayət qədər aydın bir şeydir. İlkin yaranan neçənci ildir? 1867-dir. Ölkə hissəsinə yazıram Almaniya. Firma hissəsinə yazıram Voit. Və gərsin oxuyuram. Dünyada istehsal olunan elektrik enerjisində payı 16%. Və istehsal etdiyi elektrik enerjisinin 1 kilovatını maya dəyər 2 sent olan su elektrik stansiyalarını avadanlıqlarla təchiz edir. Görürsüz bu burada Almaniyaya aid olan hər bir şeyi deyib. İstehsal etdiyi enerjinin maya dəyərində deyir. Su elektrik stansiyasında deyir. Odur ki, bu formada biz rahatlıqla yaza bilərik. Deməli, 16%dir Almaniyada. Ona görə pay hissəsinə yazıram 16%. Məya dəyəri 2 sentdir, bura yazdım 2 sent. S və enerjidə nə qədərdir? Daha doğrusu, enerji hansıdır? Su elektrik stansiyalarını, təbii ki, onda biz bura yazmalıyıq su. Elektrik stansiyalarının növləridir. Bunu yazdım su. Daha sonra keçirəm növbətinə. Dünyada istehsal olunan elektrik enerjisində payları ən az olan. Bax bundan əvvəlki slaytta payları ən az olanlar nədir? 2-2-dir, görürsüz? Deməli bundan gedir söhbət. Dünyada istehsal olunan Elektrik enerjisində ən az olan külək və günəş elektrik stansiyalarını avadanlıqlarla təchiz edən Vestas və Çinin ingili firmalarının yaranması arasında 100 il fərq var. Gəlin görək burada bir-bir arasında 100 il fərqi olan nədir? Diqqətlə baxdıqda görürük ki, burada 1898-lə 1998 -lə arasında 100 il fərq var. Deməli bax bunlarda biri külək olsa, enerji hissəsinə yazıram. Bu külək olsa, Bu günəş olacaq. Drop işarəsi qoyuram. Əgər bu günəş olsa, bu külək olacaq. Nəticədə bilirəm ki, küləklə günəş bu ikisi arasında gedib dəyişəcək. Bəs yaxşı, geridə bir dənə enerji qalır. O da 1928-ci ilə gəlib düşmüş olur. O nə olacaq? Təbii ki, günəş, külək, atom da gedibsə, deməli burada bir dənə nə qaldı ona baxaq. Burada qaldı istilik. Deməli bax 1928-ci ilə biz istiliyi yaza bilərik. Yenə deyirəm, deyir ki, küləklə enerji, küləklə günəş enerjisi arasında 100 il fərq var. Deməli bunlar 98 və 98, 1800 və 1900-dür. Deməli 28 hissəsinə bir dənə enerji növü qaldı, o da istilikdir. Bura yazdım istilik. Bax bunu bildim. Dəir arasında 100 il fərq var. Bunu da bildim ki, Vestas və İkinci le firmaları biri burada, biri burada olacaq. Düzdür? Deməli bu hissəyə bir dənə ə, firma qaldı. Vestas deyil bu, Ginkli deyil. Turbo ilə Void də yazmışıq. Görək hansı firma qalıb bizdə? Turbo getdi, Vestas, Ginkli, Astom. Fikir verin, Astom-a da mən hansı hissəni yazmalıyam? Deməli bir dənə Astom-da 1928-ci il qalmış oldu. Astom. Bildiniz yəqin Çiniyə görə, çünki deyir ki, 98-lə 1800-nə 1998 arasında Vestas və Siemens-yərlik firmalarıdır. Ona görə bu ikisinin hələ dəqiq bilmirəm, amma ortadakı aydın məsələdə artıq Ostom olduğunu bildim. Daha sonra deyir, istehsal etdiyi elektrik enerjisinin 1 kilovatının maya dəyəri 4 sent olan külək elektrik stansiyalarını avadanlıqlarla təchiz edən Danimarka'nın Vestas firması 19-cu əsrdə yaradı. Başcərəb bayaqdan üzmü yormazdım, çünki biz Vestas axtarırdıq burdan. Fikir verin. İndi də deyir 19-cu əsrdə yaran. Onda elə Vestas məs bu hissəyə düşmüş olur firma. Vestas ölkəsini də hələ mənə deyir. Deyir Danimarkadadır. Deməli bura yazıram Danimarka. Onda burada deyir ki, Danimarka Vestasdsa, Çinin linkli firması. Biz bayaqdan linkliyini axtarırdıq. 98 də deməli linklidir. O zaman Çin olduğu da yuxarıda deyilir. Çini də bu hissəyə yazdım. Öz də burada da deyir ki, Küləy enerjisi, küləy elektrik stansiyalarına vadanlıqları təmin edən Danimarkanın Vestas. Yəni Danimarka artıq küləkdir, bunu yazdım. Küləy elektrik stansiyalarıdsa, burada da qalır bir dənə. Küləyi də silirəm ondan da burdan. Bura da bir dənə qalır, günəş. Keçdik nələrə? Maya dəyərlərinə. Burada deyir ki, Danimarka firması 4 sentdir, maya dəyəri. Ona görə maya hissəsinə Danimarkada 4 F yazıram. Daha sonra burada enerji payı qaldı. Hə, burada deyir ki, Vestas Zinc N az olan enerji payları ən az olanlardır. Ən az olanda 2% idi orada. Deməli bu da 2%dir. Inchli firmasına da 2% yazmış olacam. Sonra deyir ki, dünyada istehsal olunan elektrik enerjisində pay ən çox olan elektrik stansiyalarının istehsal etdiyi elektrik enerjisinin 1 kilovatının maya dəyəri 5 sentdir. Pay ən çox olan hansıdır? Onu tapmaq lazımdır bu hissədən. Yaxşı, belə eləyək, əvvəlcə biz dolduraq. Almaniya, Danimarka, Rusiya, Çin var. Deməli bir ölkə yoxdur. Bu da hansı ölkədir? Bu da Fransadır. Deməli bax burada yuxarı hissədə 1928-ə mən yazıram Fransa. Bu hissəyə yazdım Fransa. Tapılmayan burada nə oldu? Maya dəyəri 2 4 14 tapmışam. Burada da nə deyir? İstehsal olunan elektrik enerjisində payı ən çox olan. Ən çox olan hələ ki tapmaq mümkün olmayıb. Görək bir də oxusaq nəyi buradan müşahidə edə bilərik? Deməli, birinci də ən birinci yaranmış 16 faiz bunu qeyd eləmişik. 2 sent olan. Bunu da qeyd eləmişik. Ən az olan küləy və günəş enerjisi. Bunları qeyd elədik. Vestas və Çininin inkişaflı firmaları arasında 100 il fərq var. Bunu da qeyd eləmiş olduq. İstehsal etdiyi elektrik enerjisinin 4 sent olan külək elektrik avadanlıqları ilə təsis edən Danimarkanın 19-cu əsrdə yaradılıb. Dünyada istehsal olunan elektrik enerjisində payı ən çox olan elektrik Aha enerjisinin 1 kilovatının maya dəyəri 5 sentdir. Bu 5 sentləyə yazmalıyıq ki biz. Orada payda çox olsun. Təbii ki, əgər payda çox olmalıdırsa, biz o zaman biz 2 faizə yaza bilmərik. Yəni çıxınə yaza bilmərik bunu. 5 sent aydın məsələdir. Bura da yazmaq olmur çünki 14 sent var burada. Deməli 5 sent qalır. Bir dənə 5 sent qalır bu. Və burada da deyir ki, ən çox pay olandı. Ən çox pay olanda 64 idi orada. 64-ü yazdım bu hissəyə. Fikir verin 2 sent, 4 sent, 5 sent, 14 sent. Burda 1 sent qaldı. Yəni 1 sent deyəndə ölçü vahidi kimi hansı sent qaldı? 7 sent qaldı. O zaman mən 7-ni də bax bu hissəyə yazmış oluram. 7 sent. Bir dənə də faiz qaldı burda. Pay məsələsi qaldı. Pay məsələsi də 2 2 16 64 görə hansı faizimiz qalmışdı? 12 faizimiz qalmışdı yuxarı hissədə. Deməli biz də 12-ni bax bu hissəyə yazmış olduq. Gördünüz ki, bir neçə dəfə oxuyandan sonra həll etmək olar. Sadəcə açar cümlələrdən istifadə etmək lazımdır. Gəl indi görək nə deyir bizə. Firlərin yaranma illərinə uyğun rəqəmləri həmin firlərin istehsal etdiyi avadanlıqlarla əldə olunan elektrik enerjisinin maya dəyərinin azalması sırasıyla düzün. Artıq şərti də çox böyük. Verib. Bir də oxuyum. Firlərin yaranma illərinə uyğun Maya dəyərinin azalması sırasıyla düzün. Yaxşı, maya dəyəri ən ucuz olan. Burda nədir? Maya dəyəri ən ucuz olan 2 sentdir. Görürsüz? 3-cü ildə yaranıb 1867-də. 1867-nin kodu nədir? 1. Deməli bura yazıram 1. Keçirəm növbəti maya dəyərinin azalması. A azalması deyir. Mən tərsinə yazdım. Azalma desə onda birisini silirəm. Ən böyüyünə baxıram burda maya dəyəri olan 14 sentdir neçəncil də yaranıb 1934-cü ildə. O zaman 1934 burda neçədir? 4-dür. Deməli ən yüksək olan maya dəyəri 4-dür. Daha sonra baxıram. Burada 1998-ə. Daha dorsu maya dəyəri ikinci ən yüksək olan azalma sırası ilə 7 sentdir. Görürsüz bu hissədə? 1998-də yaranır. 98-in kodu nədir? 5-dir. Deməli 4-dən sonra gəldi 5. Sonra maya dəyəri artıq 14 sent getdi, 7 sent getdi, qaldı 5 sent. 1928-ci il Fransadadır. 28-in kodu 3'dür. Yazdım bura 3. Deməli bu hissəndə sildim. Növbəti gəlməli idi 4 sent. Bu da 1898-dir. Bunun nömrəsi 2-dir. Aydin məsələdir. Ondan sonra da 1 qalmış oldu. Deməli azalma sırası ilə düzdür. Bax imtahanda da bu kimi sual düşə bilər. Odur ki, çox diqqətli olum. Bir neçə dəfə oxuduqdan sonra artıq düz